WhatsApp messengerin sistemində olan ciddi boşluq hakerlərin istifadəçiləri güdmək üçün onların telefonlarına ziyanverici proqramlar yazmasına imkan verib. Bu haqda mobil messenger xidmətinin rəsmisi BBC-yə açıqlama verib. Kiber hücumun kütləvi hal almadığı yalnız seçilmiş istifadəçilərin ona məruz qaldığı bildirilir. Facebookun sahib olduğu messengerin texniki şöbəsi boşluğu yalnız cümə günü aradan qaldıra bilib. Financial Times-ın yazdığına görə virtual hücum İsrailin NSC qrup təhlükəsizlik şirkəti tərəfindən təşkil olunub. Bazar ertəsi WhatsApp ehtiyat tədbiri olaraq 1.5 milyard istifadəçinin tətbiqi yeniləməyə çağırıb. Hücumun ayın əvvəli qeydə alındığı və bu barədə Amerikanın hüquq mühafizə orqanlarının və təhlükəsizlik ekspertlərinin məlumatlandırıldığı bildirilir. Deyilənə görə gizli müdaxilə belə olub. Seçilmiş istifadəçinin telefonuna WhatsApp zəngi gəlib, istifadəçi dəstəyi qaldırmasa belə onun mobil telefonuna zərərli proqram yazılıb. Həmin haker proqramı istifadəçinin hərəkətlərini smartfonun kamerası ilə güdməyə imkan verib, həmçinin kibir cinayətkarlar mikrofonla danışıqlarını dinləyə biliblər.